Azərbaycan Respublikasında koronavirus infeksiyasının yayılmasının qarşısının alınması və sosial təcridin gücləndirilməsi məqsədi ilə təxirəsalınmaz tədbirlər davam etdirilir. Nazirlər Kabineti yanında operativ qərargahdan verilən məlumata görə, yoluxma hallarının qarşısının alınması məqsədi ilə sosial təcrid tədbirləri çərçivəsində 2020-ci ilin martın 29-dan aprelin 18-nədək bütün təhsil müəssisələrində tədris, təlim-tərbiyə prosesinin dayandırılmasına və bununla bağlı bütün tədbirlərin təxirəsalınmasına dair qərar qəbul olunub.